aktor olmaq, tamaşaçıların səni onlarla müxtəlif insan kimi görməsi deməkdir. Bəzi aktorlar böyük, digərləri isə kiçik rollarla bu sevgini qazanır. Epizodik rollar canlandırıb hamı tərəfindən sevilməyi isə yalnız ustad sənətkarlar bacarır. Bu cür işinin öhdəsindən layiqincə gələn aktorlarımızdan biri Ramiz Məmmədoğlu. Onun səhnədə ilk çıxışı 1975-ci ilə təsadüf edir. Ustad sənətkar həmin vaxtdan başlayaraq musiqili komediya teatrında çıxış etməyə başlayır. O, bu teatrın tarixində yeganə aktyordur ki, heç vaxt oradakı işindən ayrılmayıb. Hətta təqaüdə çıxanda belə müqavilə ilə işini davam etdirir. Görkəmli aktyorun teatrda ilk tərəf müqabili isə Nəsibə Zeynalova olur. Məşhur aktrisanın baş rolda çıxış etdiyi Qaynana tamaşasında Ramiz Məmmədov Əli obrazını canlandırır. Bu, Ramiz Məmmədovun Nəsibə xanımla yeganə iş birliyi deyil. Belə ki, daha sonralar aktyor 1999-cu ildə Nəsibə Zeynalovanın əsas personajı canlandırdığı Qaynana əməliyyatı filmində polis rəisi obrazını yaradır. Deməli belə, əməliyyatı şərti olaraq belə adlandırıram. Qaynana əməliyyatı. Ramiz Məmmədov musiqili komediya teatrında Siyavuş Aslan'ın dublörü kimi də çalışıb. Maraqlıdır ki, Siyavuş Aslan teatrı tərk edəndən sonra onun bütün rollarını məhz Ramiz Məmmədov ifa edib.